Əziz dostlar, Xırdalan şəhərinin mərkəzində 2 və 9 saylı məktəbə, Köhnə Bazara, əsas prospekt yoluna yaxın bir ərazidə yeni bir mənzilimiz satışa çıxıb. 3 otaqlı Leninqrad layihəli mənzildir əziz dostlar. Son tamamlayıcı işlər gedir. Yəni təhvil veriləcək, tamamlanıb təhvil veriləcək. Keramika metli olan hissələr isti döşəmədir. Bura geniş ölçüdə dəhlizidir. Əsas qapıdan giriş hissə. Leninqrad layihəli qanuni 3 otaqlı kupçalı. Əziz dostlar, kupça əldədir. Sanitar qovşağı sanuzelləri ayrı-ayrılıqdadır. Qanuni 3 otaqlıdır. 2 və 9 saylı məktəbə, əsas yola marşrut dayanacağına çox yaxındadır. Burada böyük otaq, ən kiçik otaq budur əziz dostlar. Bu otaqdan da eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Əla yerdə yerləşir, tam mərkəzdə, Köhnə bazarın yaxınlığında. Kupçalıdır, kupça. Əldədir əziz dostlar. Burada isə sonuncu otaqdır. 3 otaqlıdır. Qanun 3 otaqlı. 2 otağın ölçüsü eynidir əziz dostlar. Eyvanla otağın arası açılıb, birləşdirilib. Qiyməti qeyd edəcəm. Kupçalıda 5 mərtəbəli binanın 5-ci mərtəbəsində qanuni mərtəbədə yeni dam örtüyü ilə binanın üzəri bağlanıb əziz dostlar. Yaxşı qiymətə təşkil olunur, real bazar qiyməti təyin olunub. Əlbəttə ki, evə baxdıqdan sonra qiymətdə endirim nəzərdə tutulub 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Əgər satışda mülkünüz varsa, nömrə ilə əlaqə saxlayın. Bu günlük bu qədər.